وبكتابي وبما جاء بك من عند الله. اللهم فاكتبنا مع الشاهدين، اللهم لا تجعله آخر العهد من زيارتي قبر من أخي رسولي صلى الله عليه وآله، وارزقني زيارته أبدا ما أبقيتني، واحفرني معه ومع آبائي في البلاد، وعرف بيني وبينه وبين رسولك يا أغنيائي. اللهم صل على محمد وآل محمد، وتوفني على الإيمان بك والتصديق برسولك والولاية لعلي بن أبي طالب والأئمة من ربك عليهم السلام، والبراءة من عدوهم، وأني قد رضيت يا ربي من آلك، وصلى الله على محمد وآل محمد صلوات. اللهم إنا نسألك وندعوك باسمك العظيم الأعظم الأعز الأجل الأكرم وبالحسين يا الله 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 İlahi əllərimizin ümid qaytarma. Amin deyən dilləri lal öldürmək. Bağışlamamış bizi bu dünyadan aparma. Bu ziyarətə axırıncı ziyarətimiz qərar vermə. Bu ziyarətimizi qəbul olunmuş ziyarət qərar ver. Hər kimin nə hasəti var, nə dərdi var, dərdin götürüb gəlib Əbəlfəs qapısına, səni and verirəm Babul Həvai çörmətinə, hamımızın hasətlərimizi rəva elə. Bütün xəstələrə, nəzərdə olan xəstələrə şifaya acil mərhəmət elə. Onlar ki, bizdən dua istəyiblər, iltimas dua deyiblər, hamısının hacətlərini rəva elə. Bütün çətinlikdə müşkül olanların müşküllərini qüdrətli əlindən həll elə. İzzətin xatirinə izzətimizi əlimizdən alma. Ölənlərimizə rəhmət, qalanlarımıza haqqa hidayət elə. Gələn illərdə də bu gözəl ziyarəti bütün arzusunda olanlara bu cəmə qismət elə. Gələn günlərimizi keçən gün günlərimizdən xeyirli elə. İlahi tövbələrimizi qəbul elə. Hacətlərimizi rəva elə. Ailəmizdən, nəslimizdən İmam Hüseyn düşməni qərar vermə. Ömrümüzün axırınacan bizə halal, minnətsiz ruzu mərhəmət elə. Hər kim ki ziyarətin təşkil olunmasında hər nə növlə zəhmət çəkib dünyasını ahirətin abad elə. Dünya və ahirət İmam Hüseyn ağadan kənara salma. İşğal altında olan Qarabağımızı azad eləməkdə bizə kömək elə. Bu torpaqların azadlıq uğrunda canından keçən şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. Torpaqlarımızın uğrunda torpaqlarımızın keşiyində dayanan əskərlərimizi, zabitlərimizi, ordumuzu yeri göyün bəlasından hüfz elə. İlahi, biz bundan artıq bir-birimizə mehriban elə. Dünyanın hər yerində müsəlmanlara, insanlara, zülm eləyənlərə lənət elə. İmam Zaman ağanın mübarək olan qəlbin bizdən razı elə. Ağamızın zuhurun tez elə. Haqqı Muhammedin və aləh və bil-fatihə mə s-salavat.